də var. Bizdə var. Elə ələm səngərləri vuracaq. Bərəkanla, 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 bərəkanla. Səsə bax, səsə bax. Vur başva dönüm. Sənə üzən, sənə üzən. Sənə üzən. Yaxşı qal. Zəlzələ. Ermənilərin canına vəlvələ düşdü, vəlvələ. Ay can alan. Maşallah, daima bax, işin gücün boş deyib gəlib burada. Sağ ol dayı, sağ ol. Allah sənin balaları saxlasın. Bu səngəri inşallah vursalar, biz rahat olduq. Buranı vursalar, bu ermənilərin ön xəttini vursalar. Allah.